Bərdədə əkin sahəsində üzərində qeyri-adi yazılar və rəqəmlər olan daş parçası aşkarlanıb. Rayonun Soğan Verdilər kəndindəki əkin sahəsində Subartezyan quyusunun yaxınlığından üzərində qeyri-adi yazılar olan böyük daş parçası tapılıb. Yaşı 2500-lərə yaxın olduğu ehtimal edilən bu tapıntının hər iki üzərində müxtəlif işarələr və rəqəmlər əks olub. Maddi mədəniyyət nümunəsi araşdırılması məqsədi ilə Bərdə rayon Tarix və Diyarşünaslıq Muzeyinə gətirilib. Bərdə rayonunun Soğan Verdilər kəndində pay torpağı deyilən ərazidə, artizan deyilən yerdə həmin bu qədim daşa rast gəlindik. Daşın Soğan Verdilər kəndi biraz rayon mərkəzinə kənarda olduğu üçün, ona xüsusi baxışlar təşkil olması çətin olduğu üçün həm müasir insanlarımızın onu görməsi, öz rayonların qədim tarixliyini, öz ölkələrin qədim tarixini bilmək baxımından gördüyünüz kimi biz Tarix Diyarşünaslıq Muzeyinin qarşısındayıq. Bu muzeyə təhvil verdi ki, həm insanlar onu görsün, tanış olsun tarixli baxımından, həm də qorunması baxımından. Qədim daşın üzərindəki işarələrə oxunması üçün Azərbaycan Milli Elmlər Akademiyasına müraciət edilib. Yazın hələ ki, müəyyənləşdirmək mümkün olmayıb. Tarixçilərin ilkin araşdırmasına görə bu daşın yaşı 2500 ilə yaxındır. Yenə mən demək istəyirəm ki, bu daşın yaşının qədimliyi, tarixliyi, xüsusi önəm daşıması gələcəkdə alimlərimiz tərəfindən konkret olaraq onun tarixi vaxtı deyiləcək. Amma ilkin variant elə, ilk baxışda aydın oldu ki, bu daşın tarixi 2000-2500 ildən çoxdur. Qeyd edək ki, daşın çəkisi təxminən 500 kilograma yaxındır. Cabir Məmmədov, Şampal Cəlloğlu, Səs TV, Bərdə.